Psixoloqa Sual podkastımızın ikinci buraxılışından sizi salamlayırıq. Mən psixoloq Ülviyə Əhmədova. Mən klinik psixoloq Çinarə Kazımzadə. Keçən səfər söz verdiyimiz kimi real suallar və real cavablarla qarşınızdayıq. İcazə versinizsə başlayaq. Buyurun. İlk sualı mən sizə vermək istəyirəm. Buyurun. İnsan niyə dəyişməkdə çətinlik çəkir Ülviyə xanım? Maraqlı sualdır. Çünki insan dəyişimə ona görə hazır olmur ki, onun komfort zonası yaranır. Yəni bizim vərdişlərimiz bizim komfort zonamızdır. Bu pis də ola bilər, yaxşı da ola bilər. Yəni bəzi insanlar olur ki, həyatında çox şeylər mənfiyə doğru gedir, çox şeylər əslində pisə doğru gedir, amma o onun norma kimi qəbul edir. Çünki onun həyatında artıq o vərdiş halına gəlmişdir. Amma biz inkişafa doğru bir addım atmaq istəyəndə biz ən çox qorxudan nədir? Qeyri-müəyyənlik. Görən nə olacaq? Mən başıma nələr gələcək? Ümumiyyətlə bu addım doğrumu, yoxsa yox? Bu suallar onu narahat etdiyinə görə addım atmaqdan çox zaman çətinlik çəkir dəyişimlə bağlı. Amma dəyişimə addım atmaq üçün kiçik hədəflər qoyub başlamaq ən sağlam, yəni radikal qərarlardansa kiçik addımlarla başlamaq ən sağlam bir addım olaraq yəni deyə bilərəm. Çünki bu bizi həqiqətən də dəyişmə və inkişaf aparacaq. Mən buna belə bir əlavə etmək istəyərdim ki, bəzən belə videolar görürük ki, bir fildir. Əslində boynunda heç bir ip yoxdur, amma düşünür ki, onun boynunda bir ip var və oradan çıxa bilməz. Məncə insanların ilk düşüncəsi məhz buradan başlayır. Öyrəşilmiş çarəsizlik. Belə olacaq və bu sonsuza qədər belə davam edəcək. Ona görə də heç bir mənası yoxdur. Amma ilk düşünəndə ki, bu tamamilə fərqlidir və hər şey mənim əlimdədir, məncə dəyişim bu düşüncədən başlayır və addımlar da bundan sonra gələ bilər deyə düşünürəm. Çox doğru. Bununla bağlı öyrəşilmiş çarəsizlik anlayışı var psixologiyada. Bu elə fil balalarının ayaqlarına bağlayırdılar zincir. O nə qədər dartsa da onu qıra bilmirdi. Amma böyüdükdən sonra onu bir dəfə dartmaqla qıra bilər. Amma inanmır ki, onu qırsın. Onu qırması üçün inancını qırması lazımdır. Bir də var şüşə tavan sindromu. O da birələr üzərində aparılmış bir eksperimentdir ki, onlar özlərindən 60 dəfə hündürə tullana bilirlər. Və onları bir şüşə qabın içinə qoyub üzərinə də şüşə tavan qoyurlar və altdan hiss edirlər. Amma hündürlükləri hardasa özlərinə 30 dəfə hündürdə olur. Hər hiss etdikcə onlar ağrını hiss edirlər deyənə, yanğını hiss edirlər deyənə tullanırlar və şüşə tavana dəydikləri zaman yenidən aşağı düşürlər. Sonra o şüşə tavanı götürdükdən sonra onları yenidən aşağıdan isitdikləri zaman o 30 metr hizadan yuxarıya tullana bilmirlər. Çünki bunun üçün də yenə də onların o inancı qırması lazımdır. Ona görə də mən seanslarda da hər zaman buna diqqət eləyirəm ki, insanlar nə yaşayıblar. Bugün bu sualı verə bilər bir insan mənə seansımda, amma mən o suala birbaşa fokuslanmıram və düşünürəm ki, bu insan daha öncə nə yaşayıb ki, bu düşüncəyə gəlib və o nələri aşmalıdır ki, bunları keçsin. İnsanlar da bu sualı verən şəxs də onu düşünə bilər ki, əslində onu aparan yol nədir? Çox gözəl. Növbəti sualımıza keçək. Buyurun. Ötürün mənə. Mən növbəti sual seçim, görək nə gəlir. Çox maraqlı bir sualdır. Pulum çox olsa xoşbəxt olaramı? Bu sual çox aktual bir sualdır məncə. Çünki Instagramda hər hansı bir sual-cavab açdığım zaman ən çox gələn suallardandır və ya şəxsən insanlarla danışanda aldığım suallardandır. Amma buna belə bir cavab verərdim ki, pul çox şeydir, amma hər şey deyil. Bu ifadəni çox sevirəm. Pul belə bir dəstək olur ki, insana, bəli, sosial vəziyyətə kömək eləyir, problemlərin həllində bizə kömək eləyir. Yəni pulu bütünlükdə inkar eləyə bilmərik. Mən bunu bildirirəm. Bəzən insanlar deyir ki, pul heç bir şeydir və s. Bunu da qəbul eləmirəm. Çünki lazımdır. Çünki insanın sosial statusu, sosial vəziyyəti çox aşağı olanda onun psixoloji olaraq mənfi təsir edir. Yəni problemləri həll edə bildiyi qədər pul bizə dəstək ola bilər. Amma bütünlükdə hər şeyi həll eləyirmi? Buna deyərdim ki, yox. Bəs nə xoşbəxt eləyir insanı? Əslində fərqində olaraq elədiyi şeylər deyərdim. Belə bir məsələni deyim sizə. Məsələn, bunu belə düşünək ki, sizə son model bir telefon almışam. Ən son modeldir və sizə deyirəm ki, Ülviyə xanım, dünyada bundan 1-2 dənə var da, yəni ən yaxşısıdır. Sizə telefonu verirəm, siz açırsınız telefonu, baxırsınız ki, enerjisi, bataryası yoxdur. Və istifadə edə bilmirsiniz və bir müddətdən sonra o telefonun heç bir mahiyyəti qalmır sizin üçün, amma o ən bahalısıydı. Niyə bir önəmi olmadı sizcə sizin üçün?
Çünki funksionallığı yoxdur artıq. Mənim üçün şey yararlığı yoxdur. Bəli. Ona görə də anlamı qalmır. Və əslində pulla məsələlər də belədir. Biz pulla hər şeyi ala bilərik, amma onun funksionallığını ala bilirikmi? Budur sual. Bəzən insan gəzir, başqa yerlərə gedir, amma sağlamlığı olmursa, oradan zövq ala bilmir. Və ya çox bahalı bir şey alırsınız özünüzə, amma mənəvi bir bağ qura bilmirsiniz və zövq ala bilmirsiniz. Bunu bəzən eşidirəm müraciətçilərimdən ki, mənim hər şeyim var, amma zövq ala bilmirəm. Baxın, əsas məsələ burdadır. Ona görə də pul bütünlükdə hər şeyi həll eləmir. Əsas məsələ bizim özümüzlə kontaktımızdır. Dolayı yolla həll edə bilərmi? Bilər. Bəzən bununla bağlı paylaşımlar görürəm ki, pul xoşbəxt eləmir deyirlər, amma özümə məsələn maşın alanda, kitab alanda və s. ola bilər ki, o an üçün bu düzgün bir versiyadır. Yəni orta, qızıl orta deyərdim. Hər şey deyil, heç nə də deyil, amma ortanı qurmaq lazımdır və o ortanı qurmaq üçün insanın sağlam psixikası lazımdır deyə düşünürəm. Çox doğru. Məncə də pul vasitədir bizim üçün. Bir çox şeylərə çatmaq üçün vasitədir. Amma tam da xoşbəxtliyimizi təmin edən bir şey deyildir. Yəni əslində belə baxsa, insan düşünsə ki, məni xoşbəxt edən şeylər nədir? Elə də fövqəl bir şeylər olacağını zənn etmirəm. Məsələn, dostluq münasibəti ola bilər, yaxud da ki, hansısa sevdiklərimizlə zaman keçirmək ola bilər, zövq aldığı hansısa bir şeylər ola bilər ki, onu xoşbəxt edir. Amma bunun üçün deyirəm, fövqəl nəsə sənə bir güc mü lazımdır, nəsə böyük bir pul mu lazımdır? Əslində dərindən düşünəndə o qədər də yox. Siz bunu deyəndə bir video ağlıma gəldi. Bəlkə görmüsünüz. Uşaqlardan soruşurlar ki, sizin ən sevdiyiniz an valideynlərinizlə bağlı və valideynlərin fikirləri orada onlara aldığımız bahalı hədiyyə və s. Amma uşaqlar heç biri o cavabı vermir. Ailəmlə bir yerdə parka getdiyim vaxt deyil məsələn. Çox gözəl bir videodur. Onu dediyiniz zaman o ağlıma gəldi birdən. Əslində uşaqlara baxanda biz bunu görə bilərik. Anda qalmaq, zövq almaq. Eynən. Bu çox önəmlidir. Yəni çox bahalı bir saat ala bilərik, amma o zamanı gözəl dəyərləndirmək bizim əlimizdədir. Bəli. Çox bahalı bir evimiz ola bilər, amma onun içində huzurlu yaşamaq, xoşbəxt yaşamaq bizim əlimizdədir. Bəli. Yəni birbaşa o təmin eləmir xoşbəxtliyimizi. Mən də belə düşünürəm. Hər kəsə hə demək niyə zərərlidir? Əslində hər kəsə hə demək bir növ özünə yox deməkdir. Qəşəng bir cavab. Çünki demək ki, sən birinə hə dediyin zaman, məsələn, özünə ayırdığın istirahətə yox deyə bilərsən, özünə ayıracağın bir zamana görə yox deyə bilərsən. Ona görə hər kəsə hə demək, özünə yox demək kimi qəbul edirəm. Yox deyə bilməməyin də altında bir çox səbəblər yata bilər. Yəni kimisi hər kəs tərəfindən təsdiq görmək, sevilmək, kimisində ailədən gələ bilər ki, ailədə də ümumiyyətlə yox deyilməyib, yaxud ona öyrədilməyib. Amma ən çox səbəb itirmə qorxusudur. Yəni birdən küsər, inciyər, gedər həyatımdan. Amma mən həmişə belə hallarda deyirəm ki, əgər bir insan sənin həyatından bir yoxuna görə küsüb inciyib gedəcəksə, elə getsə yaxşıdır. Demək ki, o sənin əsl dostun və yaxud da ki, dəyər verdiyin insan deyil də, yəni gərəkli zamanlarda səni axtaran birisidir. Ona lazım gəldiyi zamanda yox deməyi bacarmaq lazımdır. Bu o deməkdir ki, mən sizin əlinizdə ipli kukla deyiləm mesajını verməkdir. O marinot kuklaları var, ipli kukla. Yəni gəl, get, otur, dur. Yəni hər şeyə hə dediyimiz zaman oluruq marinot kuklası. Ona görə də yox demək, mən sizin əlinizdə ipli kukla deyiləm mesajını verə bilməkdir. Bu o demək deyil ki, yəni hər kəsə ucuzdan tutma yox deyək. Sadəcə olaraq bizim üçün önəmli olduğumuz zamanlarda, özümüzün ehtiyac duyduğumuz anlarda bunu deyib sərhədlərimizi qoymağa bacarmaq lazımdır deyə düşünürəm. Mənim buna belə bir misalım olardı ki, yox deməklə bağlı bunu deyirəm seanslarda insanlara ki, yox deyə bilməmək, yəni hər şeyə hə demək, bu sual üzərindən birbaşa getsək, sanki şirin dadlı bir konfet verirəm sizə. Çox qəşəng gəlir ilk öncə, çünki mən təsdiqləyirəm sizi, təsdiq alıram, sevilirəmmiş kimi görünürəm. Amma o konfetin içində siz onu yedikcə bir zəhər çıxır və sizi zəhərləyir. Amma konfetin dadı şirin olduğuna görə sizə xoş gəlir. Amma zəhərlənirsiniz. Bu eynilə belə bir şeydir. Çünki mən hə deyirəm, hər şey yaxşıymış kimi görünür. Sizə hə deyirəm, hər dediyiniz işi eləyirəm. Siz məni təsdiqləyirsiniz, deyirəm necə də gözəldir. Amma bir müddətdən sonra zəhərlənirəm. Zəhərlədiyim isə öz şəxsiyyətimdir.
özüməm. Və özüm oradan artıq çıxa bilmirəm və bir müddətdən sonra çox pis hiss edirəm. Özümdən verdiyimə görə pis hiss edirəm. Və burada məsələ bəli, çox düz qeyd elədiniz ki, hər şeyə yox demək də deyil. Məsələ nədir? Situasiyaya uyğun olaraq adekvat qərarı verə bilmək və o adekvat qərarı kiminsə təsdiqi yox, mənim özümün qərar verməsi önəmlidir. Yəni siz məni təsdiq eləyəcəksiniz deyə hə demək deyil və ya yox demək deyil. Mənim düzgün qərarım nədir? Odur. Bir dəfə yox dediyim şey, bir dəfə bəlkə hə deyə bilərəm, amma buna mən qərar verməliyəm. Bunun həm də bədən narahatlığını hiss etdirir. Biz Bəli, əgər bəli. düzgün bir qərar vermiriksə, bədənsəl bir narahatlıq da hiss edirik. Və belə bir şey də var ki, hə demək həm də çayın axını ilə getmək kimi bir şeydir. Hər kəsə rahat gəlir insana ilk başlarda. Amma yox demək sanki bir iradə güc tələb edir. Çayın axınına qarşı gedirmiş kimi hiss etdirir. Əgər siz uzun müddətdir, yəni insanlara yox deməmisinizsə, ilk başlarda deyəndə çox narahat hiss etməniz normaldır. Elə biləcəksiniz ki, bu vicdanınızdır, amma bu vicdan deyil. Yəni sadəcə o komfort zonanızdan çıxırsınız, onun narahatlığıdır. Əzəlləriniz güclənir. Əzəlləriniz güclənir, eynən. Amma bir müddətdən sonra bunun rahatlığını yaşamaq ayrı bir zövq verəcək sizə. Bəli, seçim məndədir, iradə məndədir və mən istəsəm çayın axınına qarşı üzərəm, istəsəm rahat uzanıb gedərəm. Bu məndədir. Yəni idarə etmə məndədir məsələsi çox önəmlidir. Burada artıq insan o rahatlığı qəbul edə bilir. Yox deyəndə də bilirsən ki, nəyə görə yox dedin, hə deyəndə də bilirsən ki, nəyə görə hə dedin. Kimisə təsdiqləmək üçün yox, özüm üçün. Bu da çox gözəl bir hissdir. Bəzən mən pasiyentlərimə deyirəm, insanları sınamaq üçün və tanımaq üçün yox demək lazım. Bəzən arada yox deyin. Bəzən sınamaq üçün yox demək lazım ki, həqiqətən sənin yanında qalır, sənə mi görə qalır, yoxsa əslində yox deyəndə bir növ özünü də sınamış olur ki, deyə bilirmi? Necə hiss eləyir? Bədəni ona necə reaksiya verir? Həqiqətən bədən hardasa onu hiss elətdirir, mütləq hiss elətdirir. Bunu seanslar işləyəndə məncə ikimiz də rahatlıqla görə bilirik ki, emosional fonun bədənə təsiri danılmazdır və biz onun üstündə də çalışmalı oluruq seanslarda və nəsə yolunda getmir kimi bir hiss olur insanlarda. Çünki hisslərin siqnal funksiyası var. Yəni onlar bizə nəyin yaxşı, nəyin pis olduğunu siqnal olaraq hiss etdirir. Əgər o davamlı biz onu hə deyəndə pis hiss ediriksə, demək ki, bu doğru bir qərar deyil. Emosiyaların idarə edilməsi ilə bağlı təlimlərimiz olanda mən həmişə orada bildirirəm ki, əslində mən kədərlənmək istəmirəm, qorxmaq istəmirəm, emosiyamı yaşamaq istəmirəm demək düzgün deyil. Əslində emosiyalar nəyə bənzəyir? Bir avtomobildə yanan işıq siqnallarıdır. Bu sualı verirəm ki, həmin işıq siqnalı olduğu zaman nə düşünürsünüz? Məsələn, yerdən cavab verilir ki, benzini qutarıb maşının. Bəli, mən də deyirəm ki, həmin siqnalı görməzdən gəlsəniz nə olar? Yolda qalaram. Əslində bədənimizin reaksiyaları, emosiyalarımız hər biri o siqnallardır. Və mən o siqnalı görməzdən gəlsəm, artıq bədənim bir yerdə dayanacaq və o yolu getməyəcək. Ona görə siqnalların fərqində olub davamlı şəkildə bunu müşahidə etmək çox önəmlidir. Məncə də çox doğru. Növbəti suala mən sizə verəcəm. Görək nə sual maraqlı gəlir. İnsan niyə keçmişi düşünməkdən əl çəkə bilmir? Overthink məsələsi ümumiyyətlə çox məşhur bir məsələdir və bu ilə bağlı çox videolar ruminasiya. Bəli, bəli. Burada məsələ budur ki, insan əslində yarım qalmış bir şeyi daim tamamlamağa çalışır. Əgər mənim keçmişdə hansısa yarım qalmışlığım varsa, bu Gestalt psixologiyasında da bildiyiniz kimi var və mən həmin fiquru tamamlamağa çalışıram. Və o yarım qalmışlıq beynimdə tamamlanmayana qədər məndə bir diskomfort hissi olur və o tamamlanmadığına görə mən onu düşüncəmdə təkrarlayıram. Özüm bəzi sonlar yaradıram və ya belə olsaydı necə olardı, yarımlıq olur. Buna da belə bir misal verərdim ki, hər kəsə daha aydın olması üçün düşünün ki, qəşəng bir seriala baxırsınız və bölüm yarıda qutarır. Elə bir yerdə qutarır ki, o sizin ağlınızda qalır. Sezon finallarını görürsünüz, necə fərqli olur hər zaman. Zeigarnik effekti. Bəli, çünki yarım qalır və o yarım qaldığına görə siz növbəti sezonu əslində nəyə görə gözləyirsiniz? O bölümün sonunda görəsən nə oldu tipində. Və keçmişdə yaşadığımız hadisələr də yarım qaldığı zaman beyin onu daha çox tamamlamağa meyilli olur. Biz bunu seanslarda da dəfələrlə görürük ki, insan keçmiş münasibətlərini, keçmişdə var olan şeyləri daim xatırlayır. Yuxularında görə bilir. Çünki bilirsiniz ki, yuxu elə bir haldır ki, bizim şuuraltı fonumuz ortaya çıxa bilir və müdafiə mexanizmləri olmur və digər hallarda onu görə bilir və düşünə bilir çox. Axşamlar xüsusilə deyilir ki, biz çox düşünürük. Bu hallar ola bilir. O zaman da biz baxırıq ki, harda ilişib
qalıb bu insan? Hansı hadisədə ilişib qalıb? Hansı məsələdə? Orada nə düşünüb? Burada sözsüz ki, fərqli terapiya metodları var. Psixoloqlar fərqli metodlardan istifadə edir. Gestalt terapiya ola bilər, kognitiv ola bilər, EMDR terapiya ola bilər. Amma əsas mahiyyət odur ki, insan nədə ilişib? Nədir məsələ? Və orada yarım qalmış nələrsə olma ehtimalı var. Beyin onu tamamlamağa çalışır. Siz nə düşünürsünüz? Çox doğru, haqlısınız. Bu ruminasiya məsələsi ilə bağlı demək istəyərdim ki, bu sözün mənası da gevşəmə sözündən götürülür. Yox, gevşəmə. Elə bir bəzi heyvanlarda bunu bir dəfə biz danışmışdıq sizinlə gövşəmə heyvanların gətirib gövşəmə. Bəzi heyvanlarda olur ki, o gətirir qidanı ağza, təzədən yeyir, təzədən qaytarır. Elə bil ki, bir məsələni təkər-təkər çeynəmək. Bəli. Yəni keçmişi ruminasiya etmək, yəni davamlı belə bir şey ki, yaşantıları, peşmançılıqları, məsələn müəyyən əllərinə fürsət düşüb, onları dəyərləndirmir, onun heyfslənmələri. Yəni bunlar daim beyninə gəlir və yaxud da yarım qalmış siz demiş suallar ola bilər ki, bu suallara cavab verə bilməyib özlüyündə. Yəni o insanları çox narahat edir. Və indiyə fokuslana bilmir. Mən ancaq keçmişdə yaşayıram və indi və gələcəyi görə bilmirəm. Və bəlkə də indi elə bir andır ki, mən ondan zövq alacağam və indi artıq keçmişə çevriləndə artıq bu keçmiş kimi düşünəcəm ki, kaş orada belə eləyərdim. Ona görə də anda yaşamaq daha doğru. Məsələn, keçmiş sadəcə bizə məncə dərs verə bilər. Yəni keçmiş nə zaman ki bizi tərk edə bilər deyə bilərsiniz, o zaman tərk edə bilər ki, ondan o dərsi almışıq. Bəli. Əgər o sizi tərk etmirsə, davamlı onu düşünürsünüzsə, demək ki, onun hələ ki o dərsi öyrənməmisiniz. Yəni keçmiş adından görüldüyü kimi keçmiş, yəni olub bitmiş bir şeydir. Sadəcə dərsini al, irəlilə. Gələcəkdə, yəni adından göründüyü kimi hələ gəlib gəlməyəcəyi bəlli deyil, qeyri-müəyyəndir. Ona görə də anı yaşamaq daha doğrudur. Çünki anda qaldığımız zaman bizim keçmiş olacaq anılarımız, gözəl anlarımız formalaşır. Gələcəyimiz üçün də sağlam addımlar atmış oluruq. Planlamalar düzgün. Və təqvimdə də əslində nə dünən yoxdur, nə sabah yoxdur. Sadəcə bu gün var. Çünki məsələn 10 gün öncə də gözümü açdım, tutaq ki, dedim bu gün nə gözəl hava var. Və yaxud da ki 10 il sonra da gözümü açıb deyəcəm ki, bu gün nə gözəl hava var. Yəni nəhayətində hər günümüz bu gündür. Ona görə bu günü, bu anı dəyərləndirib o gestalt psixologiyada olduğu kimi burada və indi prinsipi ilə yanaşmaq daha doğru olar. Daha sağlam. İnsanlar burada əziyyət çəkə bilər, bu da normaldır. Bu da insandan insana dəyişilən bir şeydir. Sırf ona görə də bildiririk ki, həqiqətən ehtiyac duyduğunuzda yardım almaqdan çəkinməyin. Çünki insanlar bunda çəkinirlər və o düşüncələrin altında əzilirlər. Halbuki daha əvvəl o dəstəyi aldıqları zaman daha yaxşı ola bilər. Bu da normaldır. Nəyə görə normaldır? İnsanlar kömək istəməkdə də çətinlik çəkə bilirlər. Bu tamamilə ayrı bir mövzudur, sözsüz ki. Yəni, ona görə də özləri həll edərlər deyə düşünürlər və dediyiniz kimi təkrar düşünürlər, amma çıxış yolu tapa bilmirlər və belə olanda da daha çox o depressiv. Bir də ki, niyə sualları çox olur onlarda? Niyə bu mənim başıma gəldi? Niyə belə oldu falan? Niyə mən? Bu niyə sualı bataqlıq effekti yaradır? Yəni bizi problemdən çıxmaq əslində qoymur. Bunun əvəzinə necə suallarını versələr daha yaxşı olar. Çünki çox qəşəng bir texnikadır. Yəni mən necə həll edə bilərəm deyə düşündüyün zaman beyin həllə bağlı ancaq görüntülər gəlir və həll yolu, ən optimal həll yolunu da tapıb həyata keçirə bilirik. Suallara cavab verir deyə bilərik bu məsələdə. Eynən. Niyə desin o niyənin görsün. Beyin əsasında görüntülərlə işləyir. Yəni nə deyiriksə avtomatik onu canlandırır. Amma mən daim niyələrlə bu niyə mənim başıma gəldi, niyə belə oldu? Ancaq beyin problemi canlandıracaq. Həllə aparmayacaq. Məsələn, fərqli yöndə necələrlə sual versək, necə olurdu ki, əvvəllər mən bunun öhdəsindən gəlirdim və yaxud da ki, mən bunun öhdəsindən necə gələ bilərəm şəklində, necə yanaşsam daha doğru olar şəklində suallar verərək əslində həllə gedə bilər. Beyin mütləq ki, nə istəyirsənsə onu verir sənə. Davam edək? Davam edək. Suallar çox maraqlıdır. Yas mərhələsində olan insanlara psixoterapiyada necə işləməliyik insanlarla? Yas terapiyasında olan insanlar psixoterapiyada həyatdan daha fərqli yanaşılır. Yəni biz onları acılarını bastırmağa, duyğularını bastırmağa sövq eləmirik. Əksinə onları yaşamağa sövq edirik. Çünki bilirik ki, onlar o acının içindən keçməsə, yəni o çölə çıxa bilməzlər. Həyatda rahat yaşamlarını davam edə bilməzlər. Mütləq ki, bu acının içindən keçməlidirlər.
Ona görə də əslində onlara emosiyalarını ifadə etməyə, duyğularını ifadə etməyə kömək etməmiz lazım. Bir də bizim müraciət edənlər biz baxmamız lazım ki, o yasın hansı mərhələsindədir. Bəli, Çünki bu yasın önəmlidir. əsas 5 mərhələsi var. Məsələn, ilkin o şok mərhələsidir, inkar Bəli, edir hər inkar. şeyi ki, inkar Ola mərhələ ola bilməz. Bu qətiyyən. və yaxud da ki, hər şey ona yuxu kimi gəlir. Ona görə də qəbul eləyə bilmir bu durumu. Sonrasında keçir aqressiya mərhələsi. Bəli. Bu özünə də qarşı ola bilər, qarşı tərəfə də qarşı ola bilər, hətta Tanrıya belə qarşı ola bilər. Normaldır. Niyə mənim başıma gəlir? Niyə mənim başıma gəlir? Və sonrasında o razılaşma mərhələsidir, o kaşçıların başladığı bir dönəmdir ki, sanki zamanı geri qaytarıb nələrsə dəyişmək istəyir. Mən o sözü deməsəydim getməzdi, bu hadisə olmazdı, bu şey üçüncü olmazdı. mərhələdə olur, Hə. bəli. Kaş o dönəmdə belə edərdik, belə edərdim kimi yanaşmalar olur. Ondan sonra baxır ki, insan heç bir şey dəyişə bilmir, keçir depressiya mərhələsinə. Depressiya mərhələsində o hüznü yaşayandan sonra ən sonda qəbullanma mərhələsi olur. Bu da 3-6 ay ərzində yəni dəyişə bilər. Əslində bu yas təkcə ölmüş bir insana görə olmur. Ayrıldığımız insanlara da ola bilər. İşdən ayrıla bilərik, Bəli. ona da görə ola bilər. Nə isə itirə bilərik, özümüzə aid olan bir şey itirə bilərik. Onun da yasını saxlaya bilərik. Yəni mütləq ki, bu yas deyəndə təkcə ölmüş bir insan nəzərdə tutulmur. Bu sözü də görürsüz, mən itirmiş falan insan demirəm, ölmüş insan deyirəm. Terapiyada biz ölüm kəlməsini daha çox işlədirik. Məsələn, o insanın ölümü necə oldu? Bəli. Yəni o ölüm anında siz nə hiss etdiniz? Burada məqsədimiz əslində onun mərhələləri tamamlamasıdır. Yəni acısına əslində dəstək olmaqdır. Çünki insanlarda həqiqətən görürük ki, seanslara yasla bağlı gəliblərsə və ölümlə bağlı məsələdirsə yas, ilkin və ikinci mərhələdə olduqlarını daha çox görə bilirik. Yəni inkarda da ola bilirlər və ya çox qəzəbli ola bilirlər ki, bu niyə oldu və əslində seanslarda qərar verməliyik ki, gələn şəxs hansı mərhələdədir. Hansı mərhələni tamamlayıb və ya tamamlamayıb mı? Bəlkə də birinci mərhələdədir. Deməli ki, biz onun 5 mərhələsində onun yanında olmalıyıq və o mərhələləri keçməyə biz ona dəstək olmalıyıq. Çünki bu bizim iş sahəmizdir və o insan o mərhələləri bilmək məcburiyyətində deyil. Onsuz da yarası da olur və biz onu o baxımdan dəstək oluruq və bu fikrinizi çox bəyəndim ki, əslində yas yalnızca ölümlə bağlı deyil. Kriz və yas terapisi üzrə təlimlər olur və ya bununla bağlı xüsusi bilgilər olur. Orada xüsusilə qeyd olunur ki, yas yalnızca insan itkisi və ölümlə bağlı deyil. Hər hansı bir ölkəni dəyişmək, belə şəhəri dəyişmək, məktəbi dəyişmək və s. hamısı ola bilər. Sevdiyin bir qələmi itirmək. O mərhələlərdə mütləq ki, keçirsən. Bəli, keçmək lazımdır əslində, amma kim keçir? Budur. Əsas sual budur. Kim keçir? Və psixoterapiya metodlarına gəldiksə, ola bilsin ki, mütəxəssis sual verib bunu, mütləq baxmaq lazımdır ki, hansı mərhələdədir və hansı metod o insan üçün düzgün ola bilər. Mən bunu hər zaman terapiyalar üçün qeyd edirəm ki, əslində sabit düzgün bir metod və sabit düzgün bir terapiya deyilə bilməz mənim şəxsi düşüncəmə görə. Çünki insanlar o qədər fərqlidir ki, eyni problemlə işləyirik, məsələn, depressiya diaqnozu ilə, amma görürük ki, diaqnoz eynidir. Amma insan o qədər fərqlidir ki, yanaşma fərqlidir. Ona görə də baxmalıyıq ki, o insan yasına yanaşması necədir və ona hansı metod düzgün ola bilər. Yəni fərdi yanaşma çox önəmlidir mənim fikrimcə. Çox doğru məncə də. Buyurun. Belə növbəti məndən gəlsin sual. Baxaq görək nə sualdır. İnsan özünü həqiqətən tanıya bilərmi? Qəşəng sualdır və ağır sualdır məncə. Nəyə görə ağır sualdır? Yəni insanların ən çox düşündüyü suallardan biridir. Mən bu suala cavabım odur ki, əslində biz hər zaman özümüzü tanıya bilmirik. Nəyə görə? Düşünürəm ki, məsələn, mən Çinarənin 1 il əvvəlki halı, 3 il əvvəlki halı, 17 yaşındakı halı çox fərqlidir. Yəni 10 il öncəki mənlə indiki mən eyni deyil. Bəlkə 17 yaşım olanda özümü tanıdığımı zənn edirdim, amma əslində tanımamışam və əminəm ki, yaşım artdıqca, təcrübəm artdıqca, həyatımda baş verənlər bugünkü Çinarədən də fərqli olacaq. Əslində insan çox fərqli olur, dəyişilir. Və əslində daim özümüzü tanıdım deyiriksə, deməli inkişaf dayanıb, amma həyat inkişafdadır. Yəni inkişaf getdikcə, zaman keçdikcə məncə biz fərqli oluruq və bu normaldır. Yəni mən özümü tam tanımalıyam düşüncəsi bizi məncə necə deyim, donuqlaşdıra bilər. Bir yerdə saxlaya bilər. Amma mənim özümlə kontaktda olub fərqində olmağım daha yaxşıdır. Bu da nə deməkdir? Yəni mən həyat gedişatında özümlə kontaktdayam, özümün nə istədiyini bilirəm, hansı addımlar atacağımı bilirəm. Daha əvvəl sevib bu gün sevmədiyim şeyi normal qarşılaya bilirəm. Məsələn, heç vaxt
vaxt heç vaxt demə prinsipi buraya üçün məncə uyğundur. Özümdə də bunu bəzən görürəm ki, daha əvvəl zövqümcə olmayan bir şey yaşım artdıqca zövqümə uyğun gəlməyə başlayır və bunu normal qarşılayıram. Özümüzə baryer qoymadan özümüzü tanımağa daim açıq olmalıyıq məncə. Və bu limitsiz bir zamandır. Yaşadığımız müddətcə olacaq. Ola bilər ki, elə bir vaxt gələr ki, siz tamamilə fərqli bir şey eləmək istəyirsiniz. Məsələn, yeni bir hobbi. Amma 3 il əvvəl Gülbəyə xanım onu heç vaxt eləməzdim deyərdi. O zaman özünüzü tanımırsınız deyə bilərik. Yox, o zaman ki sizi tanıyırdınız, indiki siz fərqlidir. Belə düşünürəm. Çox doğru. Çünki insan mühitdə formalaşır. Fəaliyyət və ünsiyyət prosesində bir şəxsiyyət kimi formalaşır və daim dəyişən varlıqdır, inkişaf edən varlıqdır. Ona görə də biz özümüzü tam tanıya bilmərik. Müəyyən dərəcədə özümüzə xas olan dinamik stereotipimizdə möhkəmlənmiş olan xarakteri xüsusiyyətlərimiz ola bilər. Bəli. Amma yenə də fərqli reaksiyalar verə bilərik hadisələrə. Əslində deyərdim insan özünü daha çox siz demiş, özünün müşahidə əsasında, öz fərqindəlik əsasında anban tanıya bilər. Məncə də. Hadisələrə verdiyimiz reaksiyalarda, yaşadığımız təcrübələrə verdiyimiz reaksiyalarda ki, əvvəllər mən burada belə reaksiya verərdim, indi belə reaksiya verirəm. Demək ki, mən bununla bağlı yanaşmam dəyişib, düşüncəm dəyişib. Bu yavaş-yavaş özünün dəyişimini də belə tanımaq, bilmək. Yəni bu daha fərqli bir şeydir. Bir də o çox qəşəng bir şey dediniz ki, heç vaxt deməmək. Yəni bu mən həmişə deyirəm, kimsə deyəndə də tez orada durdururam ki, heç vaxt demə, çalışaram de. Bəli. Çünki bu daha güclü bir cümlədir. Yəni çalışaram demək, yəni mən əlimdən gələni edərəm, gerisi takdir ilahi. Gerisi bax. Yəni hər şey mənim əlimdə ola bilməz, çünki hər şey məndən asılı deyil. Bəli. Bunu deyib buraxdığın zaman daha rahat olur. Amma heç vaxt dediyin zaman sanki onun baş tutması üçün geri sayım başlayır. Mən bu sualı verən şəxsə əsas bunu demək istəyirəm ki, özünüzü limitləməyin və prosesdən zövq alın. Çünki çox zövqlüdür. Özümüzü tanıma prosesi məncə bu həyatdakı ən zövqlü prosesdir. Nəyə görə? Mən başqa insanın həyatına, onun xarakterinə məsələn qarışmıram. Və mən özümlə kontaktdayam. Özümün inkişafı ilə və özümü tanıyıram ki, Çinarə əvvəl belə idi, indi belədir. Nəyi sevirəm, nəyi sevmirəm, nədə dəyişiklik olub, çox zövqlüdür. Amma mən özümə limit qoysam, bu artıq o zövqü özümdən almış kimi olaram deyə düşünürəm. Ona görə zövq alın prosesdən və yaşayın. Yeni təcrübələr, yeni sınaqdan keçirdiyiniz şeylər də sizi dəyişmə aparacaq. Bu da müsbət mənada ola bilər. Davam edək? Davam edək. Mənə gələcək sual bu səfər. Bəli. Maraqlı. Ən aktual suallardan biri gəlir sizə. Hazırsınız? Buyurun. Stresslə necə başa çıxmaq olar? Stres həyatımızın əsas hissəsidir deyərdim. Bəli. Yəni stressiz həyat ölmə bənzərdir. Yəni ölmə bərabərdir. Bunu Selyenin ifadəsi idi. Əslində, yəni stres olmasa bizdə məsuliyyət hissi olmaz. Yəni biz bir çox şeylər üçün hədəfə yönəlik çaba göstərməliyik. Sadəcə nə zaman bizim üçün problemli vəziyyət olur, bu davamlı hal yaradır və bizim funksionallığımızı pozduğu zaman, yəni distres vəziyyətinə keçdiyi zaman, eustress vəziyyətdən distres vəziyyətinə keçdiyi zaman artıq bizim həyat funksionallığımızı pozur. Və bu durumlarda da birincisi, yəni bədəni rahatlatmaq lazımdır. Çünki stres anında biz müdafiə mexanizmimiz işə düşür. Ya deyir savaş, ya deyir qaz, ya da deyir donqal. Məsələn, real təhlükələrdə bu normaldır. Tutaq ki, yol gedirsiniz, qarşınıza bir dənə ilan çıxdı. Bu zaman mən qaçaram. Yəni kimsə qaçacaq. Kimsə savaş moduna girib onu öldürməyə çalışacaq. Kimsə donub sakitcə yerində qalacaq ki, o gəlsin, keçsin. Bu üçü də bizi qoruyan bir şeydir və real təhlükədir. Real təhlükədir, real stressdir. Bu durumu biz problem də eləmirik. Amma bəzi durumlar var ki, yəni o qədər də yəni stres ediləsi bir durum deyil. Biz onu beynimizdə çox böyüdürük və həyatımızı buna görə məhv edirik. Ona görə də baxıb vəziyyəti düzgün dəyərləndirmək, düşüncələrimizi dəyişmək, bədənsəl rahatlamamızı təmin eləmək. Çünki müdafiə mexanizmləri başlayır avtomatik işə düşməyə. Əzəllər gərilir. Məsələn, kimisində ürək bulantısı ola bilər və yaxud da ki, tərləmə ola bilər. Bu nə demək, nəyin mesajını verir? Bu demək ki, boşal ki, rahat qaça bil.
Bəli. Yəni qaç modundasan sən. Bəli. Və yaxud da ürək qan pompalamaq üçün sürətli döyünüş, qaçmağa hazır olsun və yaxud da ayaqlarda bir gərginlik hiss edə bilər. Bu o demək ki, qaçmağa hazır ol. Və yaxud da kimisi o an əllərdə bir gərginlik hiss edə bilər, çənəsi Kilitlənmə. sıxılar, üzü qızarar. Bu o demək ki, savaşa hazır ol. Və yaxud da ki, bütün əzələlərini o anda, yəni qıc olmuş kimi hiss edə bilər, başını keyləşmiş kimi hiss edə bilər. Bu o demək ki, donqa mesajını verir. Yəni bədən yenə də dinləmək lazım. Bədən o mesajı verir. Bunun üçün də nəfəs texnikaları var, relaksasiya texnikaları var. Yəni bunlardan istifadə edərək bunları aradan qaldırmaq olar. Eyni zamanda düşüncələrlə təbii ki, işləmək lazımdır. Yəni düşüncə, duyğu, davranış bunun üçü ilə də işləmək və bunu aradan qaldırmaq. Və hadisələrə yanaşma şəklimizi dəyişmək lazımdır bir də. Çünki məsələ hadisə deyil. O hadisəyə necə bir anlam yükləməmizdir. Hadisəyə necə baxmamızdır. Çünki iki insanın başına eyni hadisə gələ bilər. Biri onu çox stressli qarşılayır, birisi daha sakit yanaşa bilər. Demək ki, dəyişən nə idi? İki nəfərin yanaşması, düşüncə tərzi. Məncə buna diqqət etsələr çox yaxşı olar. Stresslə bağlı mən də bunu qeyd etmək istərdim ki, stress təlimlərində həmişə bunu qeyd edirəm ki, stressiz həyat deyirsinizsə, birinci orada dayanaq. Çünki bu mümkün deyil. Belə bir misal verirəm. Hətta düşünün ki, bir daş dövrüdür lap keçmiş zamanlarda və siz mağarada yaşayan bir şəxsiniz, çıxırsınız meşəyə gəzməyə və görürsünüz ki, bir dənə ayı sizin üstünüzə doğru qaçır. Siz çox rahat, heç stres keçirdiniz. Deyirsiniz, nə gözəl ayıdır, nə gözəl gəlir mənim üstümə, necə də şirindir. Sonra nə baş verərdi deyə sual verirəm həmişə təlimlərdə. O hamı deyir ki, əlbəttə ölərdik. Orada bir hərəkət, bir stres, bir narahatlıq, bir həyəcan, yəni normaldır aydan qaçmaq. Təhlükə siqnalıdır. İlan məsələsi kimi bu çox normaldır. Amma düşünün ki, sizdə heç bir stres reaksiyası yoxdur. Bu çox absurd olardı. Yəni normal deyil. Ona görə də biz birinci bunun normallığını qəbul edirik. Amma məsələ nədir? Stresi yox eləmək deyil, stresi idarə eləmək. Yəni mən stresi yox eləyəcəm, sıfır olacaq düşüncəsini kənara qoymaq ilk addımdır. İkinci addım odur ki, mən stresimi necə idarə eləyə biləcəm. Çünki idarə eləməyə öyrənəndə hər şey yaxşı olur. Bu sualı verirlər hər birinizə. Sizə də yəqin ki, bu sual verir ki, siz stres olursunuz, narahat olursunuz və ya təlimlərdən əvvəl məndən soruşurlar ki, stresslisiniz. Deyirəm əlbəttə. Deyirlər, necə yəni stres? Deyirəm, stres normal reaksiyadır. Sadəcə mən onu idarə etməyi öyrənirəm. Yəni stresslənmək çox normaldır. Təbii ki. Və biz onun normallığını qəbul edirik. Artıq distressə keçiddə dayanır. Çünki mən onun normallığını qəbul etdiyimə görə artıq beynim idarə metodlarını axtarır və bu çox gözəldir. Məncə də. Onu idarə etmək çox önəmli. Bəli. Belə mən sizə sual verəcəm. Bax görək nə gəlir, qarşımıza nə çıxır. Özünə inam necə artır? Qəşəng bir sualdır. Özünə inam, ilk öncə bunu qeyd edeyim ki, özünə inamlı olmaq özünü sevmək demək deyil. Bunu bəzən qarışdırırlar ki, yəni özünə inanan, özgüvənli insan özünü çox sevən insandır tipli düşünürlər. Bunu dırnaq içində deyirəm. Çünki bu əslində belə deyil. İlk öncə bu mifi dağıtmalıyıq deyə düşünürəm. Çünki insanlarda bu mif olduğuna görə özünə tənqidi yanaşında deyir mənim özgüvənim yoxdur. Amma əslində bu normaldır. Necə bir şeydir? Özünə inam odur ki, mən öz resursumu bilirəm. Nəyə qadir olduğumu, nə də zəif olduğumu, nəyi edə biləcəyimi və özümü daha yaxşı müşahidə etdiyimə görə harda necə addım atacağımı bilirəm. Və artıq mən özümə güvənirəm. Nədə yaxşı olduğumu və ya nədə pis olduğumu bildiyimə görə də əslində. Bəzən düzgün geri çəkilmək də özgüvənin bir parçasıdır. Amma insanlar bunu bilmirlər. Və ona görə də mən birinci baxmalıyam ki, mənim özgüvənim hansı yaşdadır. Bunu deyəndə bəzən qəribə baxırlar. Deyirlər ki, necə yəni Çinar xanım hansı yaşda? Deyirəm ki, əslində bu yaxşı bir xəbərdir. Necə bir xəbərdir? Əslində özgüvən inkişaf oluna biləcək bir prosesdir. Və əgər sizin ola bilər ki, özgüvəniniz 3 yaşındadır. Məndə bəlkə 5-dir. Amma biz onları böyüdə bilərik. Birinci baxaq görə özgüvənimiz hansı səviyyədədir və sonra müxtəlif texnikaları tətbiq edə bilərik. Yəni az öncə qeyd etdiyimiz kimi birinci fərqindəlik və onu necə dəyişə bilərik, istədiyimiz formada inkişaf elətdirə bilərik. Bunu düşünürük. Sonra isə texnikalara keçirik. Bu çox vacibdir. Və mənim özümə qarşı tənqidi yanaşmağım o demək deyil ki, mən özümü sevmirəm. Əksinə, mən özümə tənqidi yanaşaraq nəyi səhv elədiyimi, nədə zəif olduğumu, nəyi düzəldə bilərəm, nə məndən asılıdır, asılı deyil, bunları artıq beynimdə analiz edə bilərəm və özgüvənli şəkildə artıq sizə bəzi məsələdə yox deyə bilərəm ki, mən bunu bacara bilmərəm və ya istəmirəm. Və yox, mən bunu eləyə bilərəm. Çünki mən özümə qarşı fərqindəliyim yüksəkdir və mən özümü tanıyıram. Bu da mənim özgüvənimin bir parçası olur.
Çox gözəl. Bəzən qarışdırırlar, siz demiş, elə bilirlər ki, özgüvənli olmaq, mən hər şeyi bacararam, mən hər şeyi edə bilərəm bir yanaşması da. Bir super qəhrəman. Super qəhrəman. Və yaxud da bu məncə biraz egoist bir yanaşmadır. Çünki elə bir şey yoxdur ki, hər kəs hər şeyi bacara bilər və yaxud da kimsə hər şeyi bacara bilər. Elə bir şey yoxdur. Sadəcə ola özgüvənli olmaq o deməkdir ki, nəyi bacara bilib, nəyi bacara bilmədiyinin fərqində olub və bacara bildiklərin yönündə daim özünü inkişaf etdirmək. Güclü tərəflərini böyütmək. Bu güclü tərəflərini böyütmək və bu yolda düşsən də yenidən ayağa qalxıb və irəliləməyi bacarmaqdır özgüvən. Yəni özgüvən praktik olaraq inkişaf etdirilə biləcək bir şeydir. Bu yaxşı xəbərdir. Yaxşı xəbərdir. Məsələn, təsəvvür edin ki, auditoriya önündəsiz, birinci səfər çıxış edirsiniz. Bir də təsəvvür edin ki, auditoriya önündəsiz və 50-ci səfər çıxış edirsiniz. İkisini də xatırladım. İlk çıxışımı xatırladım siz deyəndə. Yəni görürsüz, fərq varmı? O dünyalar qədər. İlk çıxışım çox gülməli də deyərdim, biraz fərqli də deyərdim. İlk çıxışım mənim, bunu demək biraz qəribə çıxa bilər, Pedaqoji Universitetin müəllimlərindən bir təlim idi. Mən özüm orada təlimçi deyildim. Təlimçi mənim rəhbərim idi və məni köməkçisi kimi aparmışdı. O zaman tələbə idim. Hələ bakalavr tələbəlik dönəmindən söhbət gedir və mənə dedi ki, Çinarə xanım indi çıxış eləyəcək və mən özümü çox qəribə hiss elədim. Çünki heç hazırlıqlı deyildim buna və necə stres məsələlərini orada hiss elədim ki, mən bunu necə eləyəcəm? Amma artıq 50 də yox, artıq sayısız hesabsız təlim keçmişəm uzun illərdir. Yəni o ildən görün artıq neçəyə keçib? 7 ilə yaxın, 8 ilə yaxın vaxt keçib. Və indi görürəm ki, yox. Yəni dağlar qədər fərq var və bu artıq təcrübədir deyərdim. Çox qəşəng, əla. Yəni demək ki, bu praktik olaraq artırıla bilər. Bunun üçün kiçik hədəflər qoyub yavaş-yavaş o hədəfə doğru getmək. Hər hədəfdən sonra da məncə şey də önəmlidir. Özünü mükafatlandırma da önəmlidir ki, o həzz mərkəzi yansın beyində və irəliləmək istəyi artsın. Və bu daha bizi bu özgüvənli olmağa aparan bir yol olur. Burada hədəfi qeyd elədiniz, o da çox önəmlidir həqiqətən ki, biz necə hədəf qoyuruq qarşımıza? Absurd hədəflərmidir, yoxsa real hədəflər olmalı təbii ki. Bəzən böyük hədəf qoyurlar və ona çata bilməyəndə deyir ki, mən onu deyirəm, listələyin. Məsələn, bir siyahı tutun və 100 ballıq şkalada dərəcələndirin. Məsələn, mən 0-dan 100-ə dərəcələndirin və 30-lu 40-lı ballardan başlayın. Çox kiçik şeylərdən başlamayın da. 30-lu 40-lı ballardan başlayın üzləşməyə və hər üzləşməni bacardıqca da özünüzü mükafatlandırın. Və inanın ki, çox mükəmməl nəticə əldə edəcəksiniz. Siz demiş 100 ballıq bir şeylə üzləşmədən, yəni başlamaqdansa çox çətin olacaq sizə. 30-lu 40-lı ballardan başlamaq daha yaxşı. Əslində bu da çox gözəl bir cavabdır ki, prosesdə formalaşa bilir. Bu yaxşı cavabdır. Bəzi insanlar elə bilir ki, özgüvən ya var, ya da yoxdur. Amma elə bir şey deyil. Biz bunu formalaşdıra bilərik. Bu çox yaxşı və məncə çox pozitiv bir cavabdır. Yəni hər insan çalışaraq, zamanla sözsüz ki, yəni bu sehr deyil ki, birdən bir olsun. Öz üstümüzdə işləyərək bunu həll edə bilərik. Eynən. Yəni hər kəsin özgüvəni var. Prosta ola bilər kimisində az, kimisində çox. Yaş məsələsi və yaxud da ki, hansısa bir sahədə daha özgüvənli ola bilərik, hansısa bir sahədə özgüvənimiz biraz aşağı ola bilər. Bəli. Hakim olduğumuz sahələr var əslində. Eynən. Bu normaldır. Bizim də bilmədiyimiz çox sahə var. Elə sahə var ki, heç bir cümlə belə danışa bilmərik bəlkə də o sahədə. Eynən. Bir də bir şey həmişə deyirəm, mən müraciət edənlərə deyirəm ki, məsələn, tutaq ki, mənə kimsə desə ki, sən təyyarə sürməyi bacarırsanmı? Deyərəm ki, sınamamışam. Qəşəng bir söz. Yəni sınamamışam və bunu mən bacarmıram demək daha özümə haqsızlıq olardı. Çünki mən onu sınamamışam. Təhsilini alsaydıq, məşq eləsəydik. Bəlkə də daha yaxşı bacarardım bunu. Bilmirik. Bu yaxşı bir cavabdır. Ona görə də sınamadan bilə bilməzsiniz nəyi bacarıb, nəyi bacarmadığınızı. Qəşəng. Davam edək. Yenə aktual suallardan biri gəldi sizə. Depressiyadan çıxış yolu nədir? Depressiya əslində bir psixoloji narahatlıq, hətta xəstəlik deyə bilərik. Depressiyada baxmaq lazım ki, hansı dərəcədədir, yüngülmü, ortamı, ağırmı və burada terapiya mütləqdir, dəstək almaq mütləqdir. Ağırdırsa medikamentöz müalicə də, psixiatr dəstəyi də mütləq ki, vacibdir. Çünki bəzən elə bilirlər ki, yəni depressiyanı tənbələm və yaxud da ki, hər şeyə həvəssizəm filan, belə özlərini etki etdirirlər. Amma
bu əslində etiketlənəcək bir durum deyil, sadəcə olaraq bir xəstəlikdir. Bəli. Bunun üçün terapiya dəstək almaq lazımdır. Biz terapiyada ən çox da bu şəxslərlə koqnitiv behavioral terapiya ilə işləyirik. Mən də əksər halda onu Əksər tətbiq edirəm. onu tətbiq edirik. Bu terapiya bütün problemlərdə demək olar ki, düşüncədən başlayıb işləyir. Yeganə problemdir ki, depressiya, bir də ki, sosial fobiyada davranışdan başlayırıq. Bəli. Hərəkətə keçirməkdən başlayırıq. Bəli. Çünki o qədər neqativ düşüncələr içindədirlər ki, onların hansı birini həll edək, yəni. Belə bir dərya olur. Oradan, yəni dərya olur, onu çıxartmaq çox çətin olur. Amma hərəkətə keçməkdən dəyişimləri görür, o proseslərdən zövq almağa başladıqca, çünki əvvəllər ondan zövq alırdısa, yavaş-yavaş onlara bizə ona görə dəstəkçi də lazımdır. Elə psixiatr, psixoloq, bir də ki, kənar bir dəstəkçi, bizə şəxs lazımdır ki, ona hərəkətə keçməkdə bizə yardımçı olsun. Biz olmayanda yanında ola bilsin. Bu dost da ola bilər, ailədən olan kimsə ola bilər ki, bizə bu prosesdə yardımçı olsun. Bəli. Çünki onlar hərəkətə keçməsələr, o zövqü yaşamasalar, oradan çıxmayacaqlar. Bəli, depressiyada bir də bunu mən xüsusilə qeyd etmək istəyirəm ki, insanlar sosial mediada mən depressiyadayam ifadələrini işlədir, depressiya sadə bir şeymiş kimi, amma əslində baxırsınız ki, bir çoxunda depressiya diaqnozu qoyula biləcək insanlar deyillər. Mən həmişə bir şəxs mənə bunu deyəndə ki, mən depressiyadayam, onu deyirəm ki, mən klinik psixoloqam, magistr təhsilim də o sahədədir, amma mən belə bunu sizə birbaşa deyə bilmərəm. Psixiatrın rəyi olmalıdır, psixiatr müayinəsi olmalıdır, əgər ehtiyac görünsə dərman müalicəsi olmalıdır, klinik dəyərləndirmə olmalıdır. Seanslarda şübhələndiyim zaman yönlənmə verirəm psixiatra. Bəli, testləri eləyirik, bilirik, amma burada çox professional bir yanaşma önəmlidir. Amma insanlar hər hansı bir əhval pozuntusu olanda mən depressiyadayam deyirlər. Amma o mümkün deyil. Həmin əlamətlər 2 aydan artıq davam edirmi? Hansı əsas əlamətlər var, əlavə əlamətlər var, əsas əlamət varmı, əlavə varmı? Bunlar hamısı nəzərdə olmalıdır. Amma bunu insanlar nəzərə almırlar və depressiyanı sadə bir şeymiş kimi qələmə verirlər. Amma depressiya olduqca ağır bir pozuntudur və müalicəsində mütləq həm dərman, həm də psixoterapiya vacibdir dediyimiz kimi mən də bunu düşünürəm. Birinci ayırmalıyıq ki, həqiqətən depressiyadırmı, deyil. Yox. Ona görə də XBT-11 və DSM-5 meyarlarına burada mütləq əsaslanmaq lazımdır. Və dərman müalicəsini də inkar eləmək olmaz və psixiatra yönlənmə önəmlidir. Çünki ağır depressiya hallarında intihara meyillilik, intihar cəhdlərinin olması da ola bilər. Hətta bəzən ki, bunu gizlədirlər, amma planlayırlar. Yəni ona görə olduqca vacib bir məsələdir və mütləq kompleks iş mənim gözümdə önəmlidir. Mən bu əlamətləri seanslarda görəndə mütləq yönlənmə verirəm. Yəni vacibdir mənim gözümdə. Məncə də vacibdir. Çünki beyində o neyrotransmitterlərin fəaliyyəti ilə də bağlıdır bu depressiya. Ona görə də burada medikamentoz müalicə də paralelində vacib olan şərtlərdəndir. Və artıq o hissə psixiatr müəyyən edəcək ki, dozadı nədir? O artıq hər kəsin öz iş sahəsi var və bizim iş sahəsi sizin də dediyiniz kimi terapiya istiqaməti, hərəkətə itələmək bu çox önəmlidir. Aktivlik, digər düşüncə bazası üzərində iş. Çünki az öncə də qeyd eləmişdim digər sualda ki, məsələn depressiyada səbəblər fərqli olur iki şəxsdə də. Biz tapmalıyıq ki, onu yaradan səbəb nədir? Ora çatmalıyıq ki, onu kökündən həll edə bilək və bu çox vacibdir. Məncə də çox vacibdir. Növbətini sizə verəcəm. Bəli, buyurun. Görək necə bir sual gəlir. Psixoloq qatillə psixoterapiya zamanı nə etməlidir? Məsələn, 3 il öncə qətl törədib və gizlədib. Önəmli bir məsələ. Birinci burada mən bunu qeyd eləmək istəyirəm ki, qatil dediyimiz zaman daha öncə zərər çəkmiş bir şəxs var deyəlim, ona zərər verib öldürüb deyəlim ki, və həmin şəxs həbsdə yatıbsa, daha sadə dildə desəm və artıq cəzasını çəkib tamamlayıb və islah psixologiyası deyirik. İslah psixologiyası dövründə isə həmin terapiyaları alırsa, o zaman bizim eləyəcəyimiz şey həmin insanın həyata adaptasiyasıdır. Yəni həmin insanda artıq cinayət davranış yoxdursa, həmin insan artıq əməlindən peşmandır və neçə il həbsdə yatıb və artıq adaptasiya olmaq istəyirsə, bizim eləyəcəyimiz şey ona psixoloji dəstəkdir ki, o adaptasiya prosesini düzgün aparsın və həqiqətən cəmiyyətdə sağlam bir vətəndaş biz verə bilək. Amma bu şəxs deyəlim ki, həbsdə yatmır və sizə etiraf eləyir ki, mən kimisə öldürmüşəm. Əgər sual budursa, buna birinci cavabım olacaq ki, biz baxmalıyıq ki, doğru mu deyir, yanlış mı deyir. Çünki mənim təcrübəmdə də qarşılaşdığım olub. Məxfilik qorunur deyə bilirsiniz ki, ümumi deyirik. Təcrübəmdə belə olub ki, şəxs
öldürdüyünü deyil də, kiməsə zərər verdiyini əslində demişdi. Sonrakı seanslarda məlum oldu ki, şəxs patoloji yalançıdır və fərqli şeylərdən artıq deməyə başladı. Bunu mən necə bildim? Müəyyən seanslarda müşahidələrdən sonra. Düzdür, məndə qətl hadisəsi deməmişdi, amma baxdım ki, bir dediyi ilə digər dedikləri üst-üstə düşmür və əslində şəxsin məqsədi mənim diqqətimi çəkmək, insanların diqqətini çəkməkdir və sonrasında məlum oldu ki, əslində şəxs hər kəsə qarşı bunu edir. Yəni bir şəxs sizə bir şey bildirdiyi zaman ilk öncə dinləyin. İcazə verin danışsın. Birbaşa şoka düşmüş kimi, necə yəni tipli reaksiya. Bəlkə də sizdən gözləntisi odur. Bəlkə də heç bir cinayət törətmir və sizdən həmin o şok vəziyyətini və bəzən də bunu edirlər ki, yoxlayırlar ki, həqiqətən məxfilik qoruyursunuz, qorumursunuz. Qəsdən bunu deyə bilirlər. Yəni bunu bir düşünsün mütəxəssislər ki, bəlkə də sadəcə bir fikirdir, düzgün deyil. Amma belə bir halı da qeyd edeyim ki, ola bilər ki, şəxsdə biz potensial öldürmə halını görə bilirik ki, düzdür, indi heç bir halı yoxdur, amma öldürə bilər, zərər verə bilər. Burada artıq qanunvericiliyi ilə nizamlanmalıdır və məncə bir vəkillə və s. bu mütləq nəzarətdə o saxlanılmalıdır. Əlavə olaraq da həqiqətən öldürmə potensialı varsa, bu mütləq nəzarətdə saxlanmalıdır, yəni bildirilməlidir. Siz nə düşünürsünüz? Yəni məncə də, yəni haqlısınız bu məsələdə. Bir risk faktoru dəyərləndirməlidir. Yəni şəxsin bizə nə dərəcədə gerçək danışdığını bunu da müəyyənləşdirməliyik. Və real təhlükə varmı? Kimisə həyatına zərər verə bilərmi? Bu kimi durumlarda qanunvericiliyə əsasən bir hüquqşünasla falan məsləhətləşib və ona uyğun şəkildə addımlar atmaq lazımdır. Elə sahələr var ki, bizim sahədən kənar çıxma halları ola bilir sözsüz ki, bu zaman psixoloqlar da yardım istəməkdən çəkinməməlidir. Təbii yəni ki. yardım istəyə bilər ki, mən burada əslində düzgün şəkildə hansı addımı ata bilərəm, necə ola bilər? Bunu da nə zaman risk faktorunu gördükdə. Öldürmə ehtimalı varmı? Öldürmə olmasa belə zərər vermə ehtimalı nə dərəcədədir, deyilmi? Buna baxmaq olur. Bəzən islah psixologiyasında bunu görə bilirik ki, insanlar daha əvvəl hər hansı bir cinayət aktı hərəkət eləyib, amma indi həqiqətən də o cəza çəkmədən sonra onu heç bir şəkildə onu eləmək fikri yoxdur və həqiqətən adaptasiya olmaq istəyir. Bəzən bu fikirlər eşidilir ki, ailəmə görə, uşağıma görə. O zaman biz onu əlbəttə maksimum dəstək olmalıyıq. Yəni sən yenidən bunu törədəcəksən düşüncəsi ilə yanaşsaq, artıq ona qarşı da haqsızlıq ola bilər və o da özünü etiketlənmiş hiss edə bilər. Yəni biz artıq orada mütəxəssis kimi düşünməliyik ki, doğrudurmu, yalanmı deyir az öncə dediyim kimi, həqiqətən risk faktoru varmı, yoxmu və ya bu insan daha öncə öz cəzasını çəkibsə, indi nə dərəcədə cəmiyyətə adaptasiya olmaq istəyir. Yəni bu biraz geniş bir mövzudur. Yəni çünki biz nə polis deyilik, nə hüquqşünas deyilik, nə də ki seans otağı məhkəmə salonu deyil. Ona görə də biz qarşı tərəfi anlamağa çalışırıq. Mən həmişə deyirəm, dinləyin. Görün nə danışacaq. Çünki ola bilər ki, yalandır dediyim kimi olsun və ya bəzən olur ki, seansda hər hansı bir fikir bildirir insan. Yenə deyirəm, məhz qətl olmasa da. Seansın sonuna doğru deyir ki, mən onu silə belə demişdim, yalan demişdim və s. Baxırsınız ki, əslində bizi yoxlamaq üçün bəzi cümlələr deyir. Deyir, məsələn, mən sizə filan fikir bildirdim, siz heç qəribə reaksiya vermədiniz. Yoxlama məqsədi. Bəli, ola bilər. Ona görə də siz normal şəkildə dinləyin. Hələ ki tələsməyin. Baxın görün nə deyir, amma risk faktoru görsəniz mütləq müdaxilə edin. Edin. Aha. Buyurun. Mənə verəcəksiniz. Aha. Deməli, həyatın mənası nədədir Ülviyə xanım? Həyatın mənası nədir? Bu əslində dərin bir sualdır. Bu hər kəsə görə dəyişə bilər. Həyatı mənalandırmaq. Mən deyərdim burada daha doğru sual həyatımı necə daha mənalı edə bilərəm? Sualı olması lazım. Bu sualı verdiyimiz zaman artıq hərəkətə keçərik. Nələrsə həyatımıza rəng qata bilərik, daha mənalı edə bilərik. Həyatın mənası deyəndə avtomatik olaraq o Viktor Frankl'ın İnsanın Məna Axtarışı kitabı yadıma düşür. Yəni o Auschwitz düşərgəsində o yaşadıqları əsasına görür ki, insanlar real həqiqət, real кейslər üzərindən ki, görür ki, kimlər ki orada həyata məna verir, anlam verir, onların yaşam eşqi daha yüksək olur, psixoloji immuniteti daha yüksək səviyyədə olur və daha çox oradan qurtulanlar da onlar olur. Amma kimlər ki həyatı artıq mənasız, anlamsız
olaraq görür. Onlarda o psixoloji immunitet aşağı düşür və buna görə bədəndə də immunitet düşür. Orada qarın yatalaq xəstəliyi olur. O xəstəliklərə tez tutulma halı olur, ölümlər, itkilər daha tez olur. Ona görə də həyata mütləq mən həyatımı necə daha anlamlı edə bilərəm? Bu çox önəmlidir. Bir də Viktor Frankl'ın belə bir sözü vardı. Deyir ki, sizin əlinizdən hər şeyi ala bilərlər. Sadəcə olaraq hadisələrə verəcəyiniz reaksiyalar və yaxud da ki, onlara göstərəcəyiniz münasibəti əlinizdən, o azadlığı əlinizdən ala bilməzlər. Bəli. Yəni burada da həmin o azadlıqda da əslində o münasibətdə də mənalandırma var. Yəni o mənalandırmanı ediriksə, yəni hər bir çətinliyin içindən çıxa bilərik əslində. Bir də belə bir şey var ki, bəzən sual verilir ki, bu həyatı yaşamaq mənasızdır, onsuz ki sonunda ölüm vardır. Niyə yaşayırıq falan. Yəni bu zaman deyirəm, məsələn, tutaq ki, bir filmə baxırsan və yaxud da bir kitab oxuyursan, mən qabaqcadan spoiler verirəm sənə ki, burada belə olacaq falan, sonu belə olacaq falan deyə davam eləyərsənmi onu oxumağa və yaxud da ki, o filmə baxmağa davam edə bilərsənmi? Mən bəzən deyə bilər ki, həvəsim qaçar, oxumaram. Bəzən deyirlər ki, şeydir, yəni sonra oxuyaram, amma mütləq ki baxaram falan. Deyirəm ki, amma həyatın spoileri yoxdur. Yəni sən bilmirsən ki, bundan sonra həyatında qarşına nələr çıxacaq, nələr yaşayacaqsan, nə fərqliliklərlə qarşılaşacaqsan. Ona görə də yəni bu bir dəfə şans verilir bizə. Mənə çox maraqlıdır bu həyatın sonu. Necə olacaq? Mənim qarşıda nələr gözləyir? Ona görə bu həyat mənim üçün mənalı gəlir. Qəşəng bir cavab. Həqiqətən elədir ki, həyatın mənasında mənim düşüncəmə görə də sual versəm ki, sizə ki, həyatın mənası nədir? Birbaşa bir cavab versəniz, ikinci bir sual verərəm ki, bəs onu sizin əlinizdən alsam necə olar? Və əgər mənim həyatın mənasını maddi bir şeydə və ya hər hansı bir məndən kənar bir şəxsdə və s. görürəmsə, həmin şəxs getdiyi zaman, həmin əlimdə olan məsələn evdir, nədirsə itdiyi zaman mən artıq həyatımın mənasını itirmiş olacağam. Amma mən o suala cavab versəm ki, mənim həyatımın mənası məhz elə özüməm. Qəşəng. Və o zaman mən özüm üzərindən getsəm, özümün potensialı sizin dediyiniz kimi necə olacaq, nə olacaq və mənim özümü özümdən ala bilməyəcəklər. Mənim bu gün bəlkə indi dursanız ayağa və nə bilim üzüklərimi, qolbağımı çıxarda bilərsiniz. Saçımı darta bilərsiniz, nə bilim və s. nəsə düyməmi qoparda bilərsiniz. Amma beynimdə olan fikirləri və ya özümə qarşı münasibətimi onu ala bilməzsiniz. Əslində məsələ budur. Və insanlara demək istəyirəm, siz mənanı hara yükləmisiniz? O yüklədiyiniz şey itirmə potensialı yüksək bir şeysə, sizin təşvişiniz də yüksək olacaq, narahatlığınız yüksək olacaq. Və siz onu itirməmək üçün çox ekstra bir həyəcan, gərginlik yaşayacaqsınız. Bu da problemdir. Amma özünüzdə olsa məsələ, o rahatlığı yaşayacaqsınız və həqiqətən nədəsə məna tapa bilərsiniz. Həyatımıza baxdığımız zaman da əslində bunu görə bilərik, müraciətçilərimizin də həyatına baxdığınız zaman bir şey stabil olmur, diqqət edirsinizsə. Düzdür. Daha öncəki sizin həyatınızda çox mənalı gördüyünüz bir şey bəlkə bu gün yoxdur. Amma həmin mənanı bütünlükdə ona yükləsəydiniz, bu gün bəlkə depressiyadaydınız və bu gün bəlkə burada deyildiniz. Bunu mən öz həyatımda da görürəm, yenə də deyirəm, başqalarının həyatında da görürəm ki, biz bir şeyə həddindən artıq məna və dəyər verəndə özümüzdən kənar, o bizim üçün sonra yorucu bir hal ala bilir. Münasibətlərdə də bunu görürsünüz, bəlkə itirmə qorxusu, həyatımın mənası odur tipində deyəndə, bütünlükdə mənanı şəxsə yükləyəndə kontrol istəyi, itirmə qorxusu, narahatlıq, toksiklik yarana bilir. Bu da ondan qaynaqlanır əslində. Çox doğru dediniz. Dəyərlər sistemimiz çox önəmlidir. Dəyərlər sistemimizə nəyi hara qoymağımız. Məsələn, tutaq ki, belə bir nümunə çəkə bilərəm də. İki insandır və bu iki insan da pul birində dəyərlər sistemində birinci yerdədir, birində 7-ci yerdədir. Bu iki insan da çox imkanlıdır, çox böyük şirkəti var. Və bunların ikisi də iflas elədi və ikisindən biri infarkt keçirdi. Səncə hansıdır? Məncə birinci yerə qoyandı. Çünki onun üçün hər şey idi. Hər şey idi, dəyəri çox yüksək idi. Ona görə bizim həyatımızı alt-üst edə bilər dəyərlərimiz. Ona görə də ora elə bir şey qoymaq lazım ki, onu itirməyək. Məsələn, pulu qoyduq, itirə bilərik. Dostu qoyduq, itirə bilərik. İşi qoyduq, itirə bilərik. Mal mülk qoyduq, itirə bilərik. Ailəni belə qoysaq, bəli, bu da nisbidir. Nisbidir. Ora kimi qoysaq itirmərik.
Təbii ki. Özümüz əlbəttə özümüz. Özümüzü qoysa Özümüzə fokuslananda həqiqətən yaxşı olur. Bunu görürsünüz bir çox sualda biz vurğulayırıq. Çünki sualın cavabı elə ora gedir. Özümüz, biz. Amma bu egoistik deyil yəni. Əslində bəzən elə bilər ki, sadəcə özümüzə yox, bu sadəcə özümüzə fokuslanıb, öz inkişafımıza fokuslanıb, ətrafımıza, çevrəmizə də daha yaxşı, faydalı ola bilirik. Mən öz mənfilərimi də bilirəm əslində. Özümüzə fokuslanmaq mən ən yaxşısıyam demək deyil. Yəni bunu mən də dəfələrlə vurğulayıram. Mən özümə fokuslananda özümün də problemli tərəflərini, nəyi korreksiya eləyə bilərəm. Mən əgər özümə fokuslanmasam, özümdə olan səhv davranışları da görməyəcəm. Və onu korreksiyaya da çalışmayacağam. Mən düşünəcəm ki, hər şey qaydasındadır. Amma özümə fokuslananda mən görəcəm ki, yoxsa Gülviyə xanıma bu davranışım yaxşı deyil. Bəlkə cəmiyyətdə bu davranışım xoş deyil və mənə də zərər verir. Bunu necə korreksiya edeyim? Əslində özünə fokuslanmaq odur. Ki mən öz üstümdə çalışıram və sonrasında həmin o enerjim sizə də keçmiş olur. Cəmiyyətdə də yaxşı olur, fayda da verə bilirəm, özümə də başqalarına da. Özümdə işıq yoxdursa mən başqasına necə işıq verə bilərəm? Çox gözəl cavab məncə. Əla. Mən verirəm indi. Suallarımız yavaş-yavaş desən qutarır. Bəli, sonda biri olacaq. Demək ki, terapiyaları və seans keçmək üçün lazımi məlumatları hansı kitablardan tapa bilərik? Bu çox aldığım suallardan biridir və hər dəfə cavabında ümumi bir cavab verdiyim bir məsələ var. Sual verirəm ki, sizə bu sualı verən şəxs birinci kimdir? Yəni psixoterapevtdirmi, hər hansı bir başqa sahədən olan şəxsdirmi və ya ümumiyyətlə hansı tələbədirmi, ola bilər ki, psixologiya tələbəsimi? Biz birinci kateqoriyaya baxmalıyıq. Çünki hər kəsə lazım olan kitab deyə bir kitab yoxdur. Təbii ki. Hər kəsə uyğun bir kitab var deyə düşünürəm və əlavə olaraq növbəti sual bu ola bilər ki, mən tam olaraq nəyi öyrənmək istəyirəm? Yəni mən ilkin bir konsultasiyamı öyrənmək istəyirəm, yoxsa psixoloji bilgilərmi öyrənmək istəyirəm və ya öz həyatıma lazım olacaq bir məsələlərmi? Məsələn, psixoloji problemlərlə bağlı kitablar olur ki, sırf həmin psixoloji problemlə əlaqəli olur. Seriyalar olur bildiyiniz kimi. O mənə bəlkə də həmin problemi öyrənmək istəyəndə kömək eləyə bilər. Bəzən də olur ki, həmin kitabları bir şəxsə bildirəndə deyir ki, yox, mən depressiya ilə bağlı xüsusi kitab istəmirəm. Mən ümumi psixologiya maraqlıdır. Və ya bəzən olur ki, bəzi kitablar olur bilirsiniz, psixoloqların notları ilə əlaqəli, orada кейslər olur müəyyən qədər. Onlar maraq cəlb edə bilər. Əgər sırf mütəxəssis olaraq deyilirsə və yerli mütəxəssis olaraq deyilirsə, hansı kitabı deyə bilərik? Psixokorreksiyanın əsasları kitabını deyə bilərəm. Mətan Təriyeva və Vəfa Narayevanın kitabıdır. Həqiqətən orada bütün psixoterapiya metodları haqqında Azərbaycan dilində rahat məlumatlar ala bilərlər. Amma yenə də deyirəm, sizin əsas istəyiniz nədirsə, ona uyğun olaraq dəyişilir və ya burada mütəxəssislərin də terapiya yönümü önəmlidir. Məsələn, ola bilər ki, siz CBT üzrə kitablar sizə maraqlı ola bilər, çünki o sahə üzrə işləyirsiniz, amma bəlkə o sahə üzrə işləmirsiniz, siz istəyirsiniz ki, EMDR üzrə maraqlanasınız və bunu mütləq qərar vermək lazımdır. Düzdür, Çinarə xanım da doğru deyirsiniz ki, yəni baxmaq lazım ki, hansı yönü davam edəcəksiniz. Məsələn, koqnitiv behavioral terapiya istiqamətli istəyirsinizsə, məsələn, birini çox dəstə kitab, ta ki birini deyə bilərəm ki, Judith Beck'in ən əsaslı bilişsel davranış terapi kitabı, məsələn, onu çox önərərəm. Yox da Hakan Türkçəparın bununla bağlı kitabı var, bilişsel davranış terapi. O da yaxşı kitabdır, ondan da faydalana bilərsiniz. Və yaxud da ki, şematerapiya ilə bəlkə maraqlanırsınızsa, burada artıq Young'ın kitabı var, şematerapiya ilə bağlı. Ondan istifadə edə bilərsiniz. Psixoanalizlə bağlı olur da Freud'in kitablarından faydalana bilərsiniz. Və yaxud da orada seans nümunələrlə bağlı dedi. Məsələn, bu qeyri-ismalın bir psixoanalistin gizli dəftəri, o kitab məsələn maraqlıdır. Məsələn, ən çox sevdiyim yazarlardan İbrim Yalom, mən onu çox sevirəm. Məsələn, Terapiyanın hədiyyəsi kitabı var. Orada seanslarla, real seanslarla Aşkın Cəlladı kitabı var. Mən çox sevirəm o kitabı. O kitabı mən oxumamışam. Onu gərək oxuyum. Oxuyun. Spoiler verim. Yox, spoiler. Yəni orada sonda biləcəksiniz əslində Aşkın Cəlladı kimdir. Artıq qoyun açıq qalsın. Açıq qalsın. Hə, gedin oxuyun və çox maraqlıdır və axıcı kitablar deyim ki, çox onlardan, yəni bir şeyi üstünlüyü nədir İbrim Yalomun kitablarında? Səmimidir, səhvlərini belə orada qeyd edir. Yəni orada baxırsan ki, yəni mükəmməl olmaq məcburiyyətində deyiləm də, mən də səhv edə bilərəm. Əsas odur ki, onun üzərindən çalışım, onları düzəldir. Yoxdur. Yəni bu da qlobal bir problemdir əslində. Çünki bəzən bir çox terapistlərdə o var ki, mən hər kəsə yetməliyəm, hamıya kömək etməliyəm. Elə bir şey mümkün deyil, yəni.
Ona görə də məsələn o kitab. Sonra baxır siz hansı problemə yönəlik işləyirsiniz. Məsələn, takıntılarla başa çıxma David O Clark'ın çox qəşəngdir. David Clark'ın Bəli. kitabıdır. O obsessiv kompulsiv pozuntuulu olan şəxslərlə məsələn bu Bəli, kitabda mən də o çox çox faydalana bilərsiniz. İçində Müxtəlif texnikalar yəni müxtəlif var. texnikalar falan var da problem real кейslər üzərindən. O çox maraqlı Amma kitabdır. bunu da qeyd etmək istəyirəm Aha. ki, yalnızca kitab oxuyaraq özünüzü terapiya eləməyi düşünürsünüzsə, amma bu yanlış bir Yanlış bir düşüncə olar. yanaşmadır. Aha. Çünki bunun da problemini yaşayan insanlar görmüşəm seanslarımda. Bir kitab əsas götürülüb, ona görə mən bunu vurğulayıram ki, bir kitab deməyə yəni çəkinirəm. Çəkin. Məsələn, kimsə ona deyib və onu əsas götürüb, oradakı texnikalar edib və vəziyyət daha da pisləşir. Pisləşir, Ona hə. görə bu kitab möhtəşəmdir demək deyil də, hansı kitab uyğun olar. Faydalana bilərsiniz, amma sağaltmaz. yox, sağaltmazsa faydalana bilərsiniz, amma tamamilə o sizin terapiyanı əvəz edə bilməz. Bəli. Əsas müəllifləri önərə bilərik. Məsələn, David Burns'un kitabları var ki, o kitab məsələn iyi hiss O da etməkdir, gözəldir. birlikdə iyi hiss etməkdir. İyi hiss etmə daha çox depressiya falan Doğan yönəlikdir. Cüceloğlu'nun kitablarını Doğan da mən Cüceloğlu bəyənirəm. çox sevərək, yəni izlədim. Yəni o insan həqiqətən də bir dəryaydı, Allah rəhmət eləsin. Yəni onun da kitablarını çox Yəni mən də müəllif önərəm. olaraq deyə bilərəm, amma yenə də o mütləq ki, özünüzə uyğunu seçmək vacibdir. Seçim sizə aiddir, yəni əsas. Mən götürürəm. Aha, buyurun. Sonuncu sualımız. Bu arada suallarımız çox olduğuna görə, yəni maksimum seçməyə çalışmışıq. Digər suallara da sonrasında da cavab verməyə çalışacağıq. Terapevtin seans keçdiyi pasiyenti intihar edərsə, psixoterapevt necə bu mərhələni aşmalıdır? Psixoterapiya mı almalıdır, superviziya mı almalıdır? Çox maraqlı bir sual. Əslində, yəni bizim sahədə deyərdim ki, ən ağır qarşılaşa biləcəyimiz nüanslardan biridir ki, psixoloqun pasiyenti intihar etsin. Yəni bu durumda təbii ki, psixoloqun bu duruma necə reaksiya verməsindən çox şey asılıdır. O bu durumda özünü çox günahlandırırsa əgər və özündə çox səhvlər görürsə, falan edirsə, burada həm supervisor dəstəyi ala bilər ki, o klinik dəyərləndirməni yenidən nəzərdən keçirmək falan bu şeylərdə, yəni səhvləri varsa onları bilsin. Əgər yox, bu onu travmatik təsir edibsə, mütləq özü də psixoloq dəstəyi, mütəxəssis dəstəyi almalıdır. Amma illa da bir insanın intihar etməsi, bir pasiyent intihar etməsinin səbəbkarı psixoloq deyildir. Çünki onun verəcəyi qərarların tam sahibi psixoloq deyil. Bir ifadə var, bəlkə eşitmisiniz. Biz real intiharçıları demək olar ki, görə bilmirik. Görə bilmirik, eynən. Yəni bəzən ən belə professional yanaşma belə faciənin qarşısını almaya bilər. Bir də burada belə bir hal olur ki, sağlam bir psixiki quruluş ola bilər sizdən terapiya aldığı zaman, amma elə bir hal yaşanar ki, affekt halı ola bilər, ani bir reaksiya olar. Sizin və heç onun planlamadığı bir hadisə olar ki, o ani bir qərar verməklə bunu eləyə bilər və bunun sizinlə əlaqəsi olmaya bilər. Yəni sizin niyyətiniz zaten ona kömək etməkdir, maksimum olaraq onun yaxşı tərəfdən yanaşmaqdır. Ona görə də yəni burada birbaş günahlandırmaq doğru deyil. Amma bunu da qeyd edim ki, bir psixoloqun burada pis hiss eləməsi olduqca normaldır. Normaldır, çox normaldır. Hətta ola bilər ki, həmin dövrdə seansları dayandırıb özünə fokuslana bilər. Əgər fokuslana bilmirsə, ola bilsin ki, intihar halından sonra digər seansları keçməyinə təsir göstərə bilər. Belə bir hal varsa, mütləq dayandırıb özü terapiya alması, superviziya alması çox önəmlidir mənim gözümdə və pis hiss eləməsi çox normaldır. Yəni bir psixoloqun müraciətçisi intihar elədi, o yaxşıdır demək, yəni düzü olmaz məncə. Mütləq ki, pis hiss eləyə bilər və pis hiss eləməsini də qınamaq düzgün deyil. Yəni insanın belə halın olmasını heç bir psixoloq əlbəttə ki, istəməz, amma bəzi hallar var ki, bizim idarə etməmizdə deyil. Bəzən biz seanslarda əlimizdən gələn hər şey edirik. Texnikaları öyrədirik, nə etmək lazım olduğunu, amma qarşı tərəf onu götürməyə bilir. Buna mən belə bir misal verirəm ki, düşünün ki, həkimə getmisiniz, sizə resept yazıb, xəstəliyinizin nə olduğunu deyib, amma siz qapıdan çıxanda resepti cırıb atırsınız və heç bir şey eləmirsiniz. Bəzən seans tam da bu olur. Təəssüf ki, belə olur. Biz hər şey deyirik, izah eləyirik, gedişatlı olur, amma şəxs sağalmaq istəmir. Və bu da bizim idarə edə bilməyəcəyimiz hallardan biridir. Seanslarda ən yaxşı nəticə alan insanlar kimdir deyə sual versəniz, özü nə isə dəyişmək istəyən insanlar deyərdim. Çünki onlar verilən tapşırıqları da yaxşı yerinə yetirir, seanslara da nizamlı gəlirlər, nə vaxt dayanmalı olduğunu bilirlər, nə vaxt yenidən davam eləməli olduğunu bilirlər və həqiqətən də çox möhtəşəm nəticələr alırlar. Dəyişimə hazır olan insanlar, özü gələn. Bəzi insanlar
təəssüf ki, çox təəssüf ki, idarə edə bilmirik. Bu da az öncə dediyimiz məsələ ilə də üst-üstə düşür ki, mükəmməliyyətçilik, bir psixoloq mükəmməliyyətçiliyə çalışanda düşünür ki, hamıya intihar halı olmasa belə hamıya çox möhtəşəm şəkildə tətbiq eləməlidir, nəticə almalıdır, amma bu mümkün deyil. Biz də fərqliyik, insanlar da fərqlidir. Bəzən olur ki, siz çox savadlı, çox möhtəşəm psixoloq ola bilərsiniz, amma bir insan sizi ilə aurası tutmaya bilər, uyğun görməyə bilər. Bəzən olur ki, şəxslər elə bir nüansı götürür ki, heç o sizlə tamamilə əlaqəli olmayan, əlaqəsiz bir məsələdir və bu zaman artıq bizim eləyəcəyimiz bir şey qalmır təəssüf ki. Hətta xarici bəzi ölkələrdə var ki, bunu araşdıranda görmüşdüm ki, orada psixiatrın və ya da psixoloqun pasiyenti intihar edərsə, həmin mütəxəssisə dəstək göstərilir. Həmin müəssisə tərəfindən məzuniyyət verilir, ona istirahət ayrılır. Ona lazım gələrsə, siz demiş kimi, psixoloq və ya superviziya dəstəyi xüsusi olaraq müəssisə tərəfindən ayrılır. Məncə lazımdır. Yəni çox önəm verilir buna ki, yəni o özünü pis hiss etməsin. Çünki tutaq ki, bir sinarənin yetişməsi asan bir şey deyil. Bəli. Mütəxəssis itirmək istəmirlər ki, sən hələ nə qədər insana lazımsan, faydalısan. Yəni bir insanın həyatına tam olaraq toxuna bilməməyin digərlərinin həyatına toxuna bilməyəcəyin anlamına gəlməz. Bəli, çox önəmlidir və hər şeydə az öncə də qeyd etdiyim kimi bizdən asılı olmur. Bizim heç ağlımıza gəlməyən səbəblərdən də qaynaqlana bilər. Buna da yenə əlavə belə bir misal deyim ki, çox möhtəşəm bir cərrah düşünün. Ola bilər ki, bir insan əməliyyatda ölüb, amma o demək deyil ki, o pis cərrahdır. O zaman yaranan bir hadisə və s. Biz deyilmi ki, bu insan möhtəşəmdə hər bir əsəri əladır və ya ola bilər ki, daha əvvəl bir rəsm əsəri pis eləsin və ya bir cərrah nəsə. Bu da normal bir haldır. Yəni bizim əlimizdə olmayan məsələlər var, amma mütləq dəstək alınmalıdır. Məncə bir psixoloqun qarşılaşa biləcəyi peşədə ən ağır situasiyadır mənim gözümdə. Bəli, məncə də elədir. Suallarımız bitdi. Bəli. Çox sağ olun sonucan bizi dinlədiyinizə görə. Növbəti buraxılışımızda yenidən görüşmək ümidi ilə. Hələlik. Mən də təşəkkür edirəm. Verdiyiniz suallar hər biri çox gözəl idi və növbəti görüşlərdə yeni suallarınızı gözləyəcəyik. Sağ olun.